Salam Orxan müəmmincə. Çox sağ ol Rəşad, yaxşı olasın. Orxan müəmmincə, istəyirəm bu günləri biz bir saat ətrafında bir qısa bir video çəkək. Uh -huh. Həm videomuz uzun olmasın, həm də məlumat verək izləyicilərə. Hər zaman deyirlər ki, uğurlu karyera qurmağın elə deyə qızıl açarı ingilis dilidir. Uh -huh. Mən bunun müəyyən qədər cavabını bilirəm və özüm də yəqin ki, öz e, işimdə bunu necə tətbiq edəmişəm ondan danışacağam, amma istəyərdim siz özünüz biraz baxdı da danışasınız, sonra bir ümumi müzakirə eləyək. Ən sevdiyin mövzudu deyə bilərəm. Həqiqətən, çünki niyə? İkinci özüm bunun faydasını gördüyümə görə, bu günləri ətrafımda olan müxtəlif peşə sahiblərinin də ingilis dilindən nə gözəl şəkildə faydalandığını bir-bir gördüyümə görə, əslində bu suala mən rahatlıqla cavab verə bilərəm sənə ki. Gəl belə baxaq də məsələyə. Sovetlər dövründə. Mhm. Dominant dil hansı idi necədir? Rus dilini bilmək necə bir, e, yəni hansı bir təəssürat yaradırdı? Belə deyim də hər evdə olan valideynlər uşaqlarını ilk əvvəl Azərbaycan dilinə, rus dilində məktəblərə qoyurlar ilk əvvəl. Niyə Rəşad? Hədəf nə idi? Ə, Hədəf yəni konkret. düşünürlər ki, rus dilini bilsələr daha rahat iş tapacaqlar. Ayşə. Gözəl. Rus dilini bilsələr daha rahat iş tapacaqlar. Dövrən dəyişdi də artıq, düzdür? İndi gəlin artıq açıq etraf edək. E, Məsələn, mənim bu günləri rus dili bilməyim mənim həyatımda e, demirəm ki, nəsə bir dəyişiklik etməş, amma mən buna ehtiyacım yoxdur. Çünki ingilis dilinin onsuz da mənə verdiyi o qədər çox fürsətlər var. Ki. O o qədər oxuyacağım kitablar, nə bilim karyerə yüksəlişi, layihələr falan filan var ki, heç mən onu yadıma bilə. Nəyinki rus dili bu alman dilləri çin dillərinə daxil ola bilər də. Bax bu günləri də həmin trend bir zamalara rus dilinin o dominantlığı artıq çevrilib olub ingilis dilinin. Məsəl üçün baxın, bir həkim düşünək. Ba, savadlı həkim deyəndə Rəşad sualım sənədir. Məəminəm ki, eləb sənin timsalında digərləri qulasın. Savadlı həkim deyəndə sənin e, ağlına gələn 3 kriteriya nədir? Hə, ilk ağlıma gələn o olacaq ki, xarici təhsil alıbsa Azərbaycan təhsili alıbsa, daha doğrusu hansı xarici ölkədə təhsil aldığı mənə üçün. Bəli. İkinci məsələ. Ə, ondan sonra onun elə deyək ki, şahsını bilgisidir. Bəli, oxuyubmu həqiqətən dəlisini? bəc təcrübəsi dövrü mənim üçün. Əhsən, yeni təcrübə. İndi baş təsəvvür edək ki, iki insan düşündü. Niyə bu günləri sənca? Baçaqdan uşaqda gedirsən ə, özəl klinikalara xüsusi ilə. İki həkim düşün. Biri uzmandır, heç belə baxanda Türkiyədə oxuyub. Gəlincə yəni, İngilis dilində bilmir. Digəri isə bizdən məzun olub. Hansının qapısında növbə olur? İndi amma samızmı şahidiyəki uzman həkimlərin qapısında nə qədənə növbələr olur? Hə, indi uzmanlar Türkiyədə təhsillər əslində. <yük> Belə də belə deyək də indi açıq etiraf edirəm ki Türkiyədə də bu günləri keçirən o tip hansısa ədəbiyyatlardan oxuyurlar. Azdan türkçülər özlərinə misal Almaniyaya daha çox üstlənurlar. Yəni Avropa belə deyə. Ha. Və mən də səni bir az irəli gətirdim ki o Alman ədəbiyyatları da özləri 50% Alman olacaq, 50% da bu günləri ən böyük səviyyəyə qədər aparılır harda? Amerikada, İngiltərədə, Kanadada, burada aparılır da. Yəni mən bunu evə istəyirəm ki mənbəyə getməliyik, də aydındı mı? mənbəyə getməliyik. Bax, qoya hakimliyi kənara, mən real bir hadisə deyirəm sənə. E, cəmi heç indi bu videonu çəkəndə bir 5 gün öncə bir müəllimlə rastlaşdım. İndi adını demirəm, e, o çalışdığı məktəbi də demirəm, fikirlə reklam olmasın. Xanım mənə bir-bir -bir dediyi sözləri sizə deyirəm. Dedi ki, Orxan müəllim, mən uzun illər bioloji fənnindən dərs deyirdim. Azad orta məktəblərin birində. Ya məaşımda orta statistik müəllim maşı idi. Sonra mən baxdım ki, Azərbaycanda fəaliyyət göstərən yaxşı private school dediyimiz özəl məktəblər var. İngilis dilində orada təhsil olur. Bən də bilirsiniz. Məndir başladım məqsəd yönlü şəkildə işlədim. İngilis dili üzərində yeri gəlmişdən bu tərzdə işləyən mənim də bu günləri müəllimləri sayı çoxdur. Coğrafiyada da, biologiyada, hamısı istəyir ki, ingilis dili bilsin, özəl məktəblərdə işləsinlər. Avtomatik olaraq deyirəm, vəcibim 3-4 dəfə artıq fərqlidir. Orda işlədim, işlədim, işlədim. Və niyə gəlir etiraf edək indi bu Bu məktəblərdə də oxuyan insanlar pul qarşılığında oxuduğuna görə nisbətən biraz daha çox, yəni iqtisadi cəhətdən büdcəyə bəlik olan insanlar da. Və deyir, dərs deyir, avtomatik bir sizdə bir rəşad bizə repetitorluq məsələsi var da, demişdi ki, dərsdən də, sonra uşaqlara dərs falan. Və əlavə deyir, artıq şagidləri götürdüm, çevrəm daha böyüdü deyir. Yəni bu günləri deyir, mənim artıq maşım, öncələr deyir, hər hansısa bir məktəbdə aldığım maşından 10 dəfə daha çox fərqlidir. İndi baxdıqda reallığa bələdəşdə. İngilis dilini bilmədən işləyirsənsə məllim, burdasan. Bir də ingilis dilini bilərək həmin fəni dərsliyirsən də 500-dən 5000 arasında söhbət maraqdan gedir. Nədir bir dənə fərq. İngilis dili. Qutardı getdi. Eyni adamdır, eyni biliklərinin sahibidir. Amma ingilis dili hesabına, amma mən əmin elmişəm ingilis dilin hesabına böyük ehtimal ki, o artıq bu ixtisas barədə daha çox və daha yeni bilicilər var olacaq da. Əsə Azərbaycan dilini bilirsənsə, ancaq Azərbaycan dili bilicisi qədər savadlı ola bilərsən. İngiliscəni bilirsənsə artıq mənbələrə çıxış gətirə bilirsən və sairə-və-sairə. Və, və bunun kimi nə qədər nümunələr göstərəm, mən istəmirəmsən özündən deyirsən. Bax sən videoqraf, məşallah videolarından zətn nə qədər keyfiyyətli iş gördüyün görünür. Səncəsinə görə? Mən istənilə, məsələn, belə deyə bilərəm ki, indi izləyicilərin çoxu məni tanımır olsa da, mən deyə bilərəm ki, sən mən Türkiyənin ən böyük texnologiya şirkətində işləmişəm bir müddət və və orada da mən işə qəbul olunuram. İlk evə SoftEngist bilirsən yoxsa yox? Ondan əlavə məsələn iş axtararkən mən Türkiyəyə getdiyim zamanlarda iş axtararkən LinkedIn-dən çox istifadə edirdim. Məsələn, oradan mənə geri dönüş olanlardan şirkətləmsəm olub da acı media. Hansı ki, onlar Dominikdəmsə çəkilişlər edirdilər həmin vaxtda və ora ora gələcək videoqraflar üçün montajorların mütləq şəkildə ingilis bilmə vacibdir. Məsələn, mən oradan müsbət cavab almışdım ki, mənə ora artıq dəvət almışdım, amma Nə, e, DJ şirkətlərlə də işlədiyim üçün artıq ara verməyi istəmədim. İş axtararkən mən ölkə xaricinə daha məcəllə kömək olmuşdığını istəy bilməyim. Ola bilər ki, Türkiyədə iş axtarırsan və ya hətta elə Azərbaycan özündə iş axtarırsan, amma böyük şirkətlərdə işləyəndə e, həm e, ola bilər ki, sən e, şirkətin daxilindən səni xarici göndərəbilərlər, çəkişkilər hansı ki, mən olduğum yerdə bu var idi. Bizim işçilərin bəlkə e, hər biri ayda 3 dəfə ölkə xaricinə gedilə çəkişkilər üçün. Onun üçün mütləq şəxslərinə ingilis dilini bilməlidirlər ki, getdikləri yerlərdə öz işlərini aparabilsinlər, belə deyim. İndi bu məsələnin bir tərəfidir. Səndə ikinci tərəf də onu ibarət ki, məsələn, sən bu günləri sahə haqqında yeni biliklər aldı nə hə? edirsən? Bəli, yəni mən videoya ingilis tərəfə baxsan. Bəli, ingilis dilində baxırsan da Əvvəllər məsəl üçün dərslərə baxıb-baxıb ingilis dilini müəyyən qədər belə deyim element rəqədə bəlkə öyrənmişdimizə dərslərə baxıb-baxa. Amma indiki vəziyyətdə artıq mən özüm müxtəlif forumlarda ingilis dilində müxtəlif yeni xəbər paylaşan Hı -hı. saytlar var ki, nə heç bir Azərbaycan dilində, heç bir türk dilində, rus Hı -hı. dilində deyil, birbaşa ingilis dilində və ə, Ən azı bir yeni bir proqrama update gələndə, yeni bir avadanlıq çıxanda ilk ilk onlar paylaşır. Yəni yeni bir məlumatı ancaq onlardan ala bilərsən. Ya bu da ingilis dilində olur olmasısınızsa. Yəni Ya yəni, da gəlirində fərq eləyir. Ə, təbii ki, mən indi bu günləri işləyirəmsə və bu qədər özümü inkişaf elətdirmişəmsə, ölkə xaricə gedib işləmişəmsə, bunlar hamısının DMA no, ilə ingilis dilində. Mən dilini mən çox təsir olur. təsir olur. Nə qədər misal çəkəyəm? Bax, həkimlikdən deyirik, müəllimlikdən deyirik, videoqraflıqdan deyirik, mən deyir. yəni Ax bududa karyera. Təəssüflər olsun ki, bu günləri biz Azərbaycanda iki bir, bir üç nəsil yaşayır da eyni zamanda. Rəşad, Mesaf, X nəsli var, Sovetdən gələn. Y nəsli var, sənin kimi, mənim kimi 90-cı illərdən, təxmini 2000-lərin 2005-2004-ə qədər olan. Bir Z nəsli var, 2005-dən gələn. Bir də yeni bizim balalarımız Alfa nəsli var da. Ən çətini nəsin arasında biziyik. Çünki iki nəslin arasında qalmışıq. Çünki buradan mən bizə deyirlər şu rus dili öyrən, amma biz real həyatda baxırıq ki, bu gün rus dili deyil. Çox insanlar təslim qalırıq, Amma çox insanlar təslim olurlar valideynlərə. Mən görmüşəm belə ki, atam deyir ki, mənə rus dili, rusca de, ingilis dili nədirsə. Yəni amma nəticə etibarı ilə indi sən X-nı Z-i birləşdirəndə yazığı bu Z-yəni. Bu, yəni fiziki ir baxımından zədə ola bilər, amma zehniyyət x-də qalsa. Yəni ona görə də bax bizim Rəşadpir məsuliyyətimiz də var, ha, növbəti nəsillər üzərində. Bax bu günləri mən nə qədər videolar çəkirəm, düzdür? Ə e, fikr versəniz özünüzdə məsələn son zamanlar mən oturub daha qrammatika necə öyrənməli, dinləmə, bunu danışmışam da, da nə qədər danışım, canlı yemə danışa. Mən baxıram ki, bizim zehniyyətlər dəyişməlidir. Bizdə karyera konsepsiyası. Bu yaxınlarda Fəxrə müəllimlə canlı yayında yolda danışdı bu barədə. Mən onu niyə bəyədirəm həmin insanı? Çünki adam 50 yaşında doğru yaxınlaşdı, amma zehniyyətini e, y-də və x e, üzü istəmir, zəddə saxlayır, yəni. Bax biz bu tipli Fəxrə müəllim əliyə yaxşı yaxşı adam ingilisçəni super bilir. Niyə bilirsiz cə? E, kiftənm öyrənir diyəsor vaxtımı çox yeyib e, yapon dilini öyrənərlər də. Çünki o da onun faydalarını bilir. Ona qazandıracaqları çox var. Kariera nədir? Kariyer işdir də. Kariera bizim e, həyatımızın 1/3-ünü alan. Yəni həyatımızın 1/3 hissəsi biz karyerada sərf edirik. Yə yəni, bu o qədər ona görə maraqlı olmalıdı ki, sənin üçün. Amma əksər insanlar biz tərsinə görə 90% birin sevmiri gördüyü işləri. İngilis dilimiz arzularımızı, xəyallarımızı amma bizə biraz daha əl çatandır. Məsəl üçün o qədər adam tanıyırıq ki, Azərbaycanında ə ingilis dili bilməyinə görə aldığı ödəmi dərslərindən və ya digər dərslərdən 90.10 dollar. Hə, 90 dollar. Məsələn, kod yerliyi öyrənib indi adam Facebook-da işləyir, Amazon-da işləyir. Belə-belə nümunələr var ki, ə, elə, elə mənim yaxın dostlarımın adını çəkmək istəmirəm, bilirsən. Adam Coursera-da kurs götünə götürüb bu gün Amerikanın ən top, prestijli şirkətində işləyir. Yəni belə insanlar var, yeri gəlmişə Sumqayıtdan çıxdı, heç başda da işləmədi ki, Yəni və bunun kimi çoxlu nümunələr var. Mən mən ona görə həmişə indi bu söz olaraq bunu da deyim ki, yəni bax bu, bu əlimdə tutduğum bu kitablar və bu bunlar bilsiniz, bunlar bir universitetdə mənim üçün daha dəyərli idi, açıq deyirəm. Çünki bu yazar Ray Dalio, bu milyonər və milyarderdir. Və bu kitab Principles adlandırılır, misal üçün deyirəm. O bu kitabda bax bu buda kitabın içərisində adam həyatda, karyerada necə yaşamaq lazımdır. Düzdür? Yəni bunu bir-bir həyatımıza tətbiq edə bilərik, amma konkret şərtlər necə qoyulmalıdır. Yəni e, peşəkar inkişaf nə deməkdir? Pul necə qaz və hamısını müasir dünyada necə etmək lazımdır? deyə mənə izah edir. Mən bu kitabı oxuyuram, 100% olmasa bir 30% kopyalayıb bəyətmə dərbi getsəm, avtomatik həyatım dəyişir, çünki bunu insanlar etmirlər. Aydındır? Yəni bu budur yəni, sən ingilis dilini bilmə, e, necə irəli gedə biləcəksən bax bu karyerada. Hələ Rəşad 2022-ci az qalıb da təsəvvür isə 8-dən sonra nə olacaq Azərbaycanda? İngilis dilində əhəmiyyəti nə qədər olacaq? Bu gün mənə əgər müraciət edənlər sayı yüzlərlədirsə, əminəm ki, çox yaxın 2-dən sonra minlərlə olacaq. Çünki o zətfə məni hamı bu günləri mənim istədiyim statistikağa bir baxın siz. Mənə tələbələrdənsa daha çox yaşı 25-dən düz 40-a qədər olan insanlar müraciət edir. Niyə? Bunlar işdeyillər. Hamısı deyir ki, "Orxan məm, şirkətimiz tələb edir, nə bilin, falan e, müəssisə tələb edir, o tələb tələb edirlər." Yəni artıq ingilis öyrənmək əvvəlki kimi lüks deyil, bir tələbattır. Yəni bunsuz biz karyera qura bilməyəcəyik. Ə, mənə gəlir ki, biz bu sualın cavabını ətraflı verə biləyə bu videoda. Və dostlara da deyək ki, nə fikirləşirsiniz? Komment hissəsində yazın. Sizə görə karyera və ingilis dili bu gün karyeramızda inkişafı. Mən əminəm ki, bir məna olmayacaq. Bəlkə özlərin kariyərəm. harda görə görə bilərsiz. Ay sağ ol, harda görə? Bəlkə alternativləri var. Bəlkə bir şey deyə bilərlər ki, yox, heç mən ingilis dilini bilməmişəm, amma uğurlu karyera qurmuşam. Onu da eşitməyə hazırıq. Sadəcə bir alternativ kimi, eee, bir e, necə deyərlər, bir gözəl bir arqument də olar və inşallah canlı yayımlarda daha detallı danışarıq. Oldu. Hə. Hey. Oldu. Sağ olun, sağ olun. Görüşərik. Self-study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.